Salam, hər birinizi salamlayıram. Bu videoda 9-ün sinfraqlı imtahanına hazırlaşan şagirdlərə dəstək məqsədi ilə paylaşdığım ikinci mövzu sınağının suallarını paylaşacağım sizinlə. Burada mövzu rasional ifadələr olacaq və bu mövzuya aid suallar vermişəm. Əvvəlcə sualları sizə göstərəcəm. Suallara əvvəlcə diqqətlə baxın və həll edin. Daha sonra izahlarını sizinle paylaşacağım. Ve neçə doğru cevap olduğunuzu, neçə doğru cevap yazdığınızı bizimle de sorğuda iştirak ederek paylaşabilirsiniz. Sınav 21 sualdan ibarettir. Suallar bu şəkildədir. İndi başlayaq izahlarını verməyə sualların. İlk sual belə bir ifadə verir və ifadəni sadələşdirin deyir. Surətdə A çıx 2 yazırıq, məxrəc də olduğu kimi qalır. A plus 4 üstəgəl. İkinci kəsrin məxrəcinə fikir versəz, bunu A kubu plus 2-nin kubu kimi yazsaq, bu A kubu plus B kubu müxtəsər vurma düsturudur. Və bunun açılışını yaza bilərik. Nəyə görə açılışını yazıram? Sizə ortaq məxrəcin nə olduğunu aydın göstərmək üçün. Bax, bu açılışı A plus 2, A kvadratı çıx 2, A üstəgəl 4-dür. Surətdə də 4-ü mürtəzə xaricinə çıxarda bilərəm. Çıxartmağa hələ ki ehtiyac da yoxdur. Gəlin olduğu iki şəkildə yazaq hələ ki. Aha, indi məxrəcə fikir verin. Burada A kvadrat çıx 2A plus 4 var. Burada da A kvadrat çıx 2A plus 4 var. Deməli, ortaq məxrəc elə bu A plus 2 vurulsun A kvadrat çıx 2A plus 4-dür. Yəni, elə ortaq məxrəc A kubu plus 8-dir. A kubu plus 8-i A kvadratı çıx 2A plus 4-ə böləndə A çıx 2 qalır. A çıx 2-ni də, daha doğrusu A üstəgəl 2 qalır. A üstəgəl 2-ni də burada A çıx 2-yə vururuq. A üstəgəl 2. Üstəgəl ikinci sürət olduğu kimi qalır. Bərabərdir. İndi məxrəc olur A kubu plus 8. Surətdə A çıx 2 A plus 2 müxtəsər vurma düsturunun açılışıdır. A kvadrat çıx B kvadratının açılışıdır. Bu da A kvadratı çıx 4 olur onda. Üstəgəl 4 A üstəgəl 8. Bu da bərabərdir. Surətdə nə qalır? A kvadratı plus 4 A üstəgəl 4. 84 çıxanda 4 eləyir. Məxrəcdə isə yenə A kubu plus 8 qalır. Bunu da sadələşdirə bilərik. Surət A üstəgəl 2-nin kvadratının açılışıdır. Müxtəsər vurma düsturuna görə. Məxrəcdə kublar düsturuna kimi, yenə kublar düsturuna görə yenə açsaq. A kvadratı plus 2A, daha doğrusu çıx 2A, plus 4'tür. Aha. İndi A plus 2 ilə kvadrat ixtisar getsə, surətdə qalır A plus 2, məxrəcdə qalır A kvadratı çıx 2A, üstəgəl 4. Bax, bu şəkildə ifadəni sadələşdirmiş olduq. Doğru cavab olur. Deməli, A üstəgəl 2, məxrəcdə də A kvadratı çıx 2A, plus 4. D variantı. Doğru cavab olur. D variantı. Növbəti sual. Yenə də ifadənin sadələşdirmə verir. Bu da bayaqkina oxşuyur. Bayaqkinlə eyni cür həll olunur. Surətdə A çıx 3, məxrəcdə A kvadratı çıx 3A plus 9.
İndi fikir verin, bunun da məxrəci A kubu plus 27'dir. 27'ni 3'ün kubu kimi yazsaq, A kubu plus B kubuna göre açığa bilərik. Və ortak məxrəc elə olur onda A kubu plus 27. 27'nin özü olur. A kubu plus 27'nin A kvadratı 3A plus 9'a bölsək, A plus 3 qalacaq. Nəyə görəsində yazaq? Bayaq da dedik. A kubu plus 27'nin açılışı A plus 3. Bunun 27'nin 3'ün kubu kimi yazsaq. Burada da A kvadratı çıx 3A plus 9 şəklindədir. Bax, bu şəkildədir. Ona görə də bunu birinci kəsrin məxrəcinə böləndə bu gedir, yerdə qalır A plus 3. A plus 3-ü də vururuq A minus 3-ə. A minus 3 vurulsun A plus 3. Üstə gəl 6A plus 18. Bu da bərabərdir. Məxrəc olduğu kimi qalsın. Surətdə A çıxıcı A plus 3'e vuranda müxtəsər vurma sütununa görə A kvadratı çıx B kvadrat. Gəlin onu da yazaq. A kvadratı çıx B kvadratı müxtəsər vurma sütununun açılışı A çıx B, A plus B şəklindədir. Və bizə verilən misal da bax bu cürdür. A çıx 3, A plus 3. Deməli onun bağlasaq A kvadratı çıx 9 olacaq. Üstə gəl 6, üstə gəl 18. İndi surət müxtəsər vurma düsturunu açılışıdır. Hansı müxtəsər vurma düsturunu? Bax, bunu A kvadratı plus 6A plus 9 kimi yazsaq, məxrəc olduğu kimi qalsa, bax, surət indi A plus 3-ün kvadratının açılışıdır. Gəlin yazaq. A plus B-nin kvadratının açılışı necədir? A kvadratı plus 2AB plus B kvadratı şəklindədir. Bax, indi surətə də fikir versəz, A kvadratı plus 6A plus 9. Deməli, B 3-dür burada. Bu da A plus 3-ün kvadratı olur. Məxrəcdə müxtəsər vurma sütununa görə açsaq A plus 3. A kvadratı çıx 6A plus 9. Daha doğrusu 6A yox, 3A. 2-yə vurmur olaq burada. Sonra A plus 3 ilə kvadratın biri ixtisar gedir və cavab qalır. A plus 3 bölünsün. A kvadratı çıx 3A. Üstə gəl 9. Bax, bu cür. A üstə gəl 3. Məxrəcə də A kvadratı çıx 3A plus 9. Burada da doğru cavab D variantıdır. Bax, bu cür. İndi baxaq növbəti suala. A minus x bölünsün. A kvadratı çıx x kvadratı. Kəsrini ixtisar edin. Bax, məxrəc. Bayaqki düsturu yenə yazıram. A kvadratı çıx B kvadratının açılışı A çıx B, A plus B kimidir. Bunu da məxrəcdə yazsaq, məxrəc olacaq A çıx X, A plus X. Sürətdə olduğu kimi qalır A minus X. A minus X ilə A minus X ixtisar getsə, cavab qalır 1 bölünsün A plus X. Bu da doğru cavab olur A variantı. Növbəti sual. Bax, sürət X kvadratı çıx 16-nı 4-ün kvadratı kimi yazsaq, məxrəcdən də 4-ün mürtəzə xaricinə çıxatsaq, surət göründüyü kimi, yəni A kvadratı çıx B kvadratının kimi aça bilərik. X çıx 4, X plus 4 kimi yaza bilərik. Məxrəcdə 4, X çıx 4. X çıx 4 ilə X çıx 4 ixtisar geçsə, cavab qalar X plus 4 bölünsün 4. Bu da doğru cavab olur A variantı. Növbəti suala baxaq. Veribdir 4A bölünsün 2X çıx Y. Bax, buradakı məxrəclərə fikir verin. Biri birinin əksidir. Onda ikinci kəsrin məxrəcindəki Y çıx 2X-ın qabağa mənfi atıb yerlərini dəyişə bilərik. O qabaqdakı mənfi də bu mənfini çıxmanın üstə gələrə çevirəcək. Və misalımız olacaq bu şəkildə. 2X çıx Y. Bax, belə çevirdik, yerlərini dəyişdik. Ortaq məxrəc olur 2x çıx y. Sürətdə qalır 4a, üstə gəl b. Yəni belə də cavab qalır. Doğru cavab D variantı. Növbəti sual. 9x kvadratı bölünsün 10y kvadratı bölünsün 3x də 5y, 5y də 3y. İndi bilirik ki, kəsrlər bölünəndə bölməni vurma ilə əvəz edib ikinci kəsrin sürət və məxrəcinin yerini dəyişə bilərik. Onda sürət məxrəcinin yerini dəyişirik. Yazırıq 3x də 5 y. Bax, bu şəkildə yazdıq. İndi ixtisarlar aparıq. Y kvadratla y gedir, x ilə də buradakı kvadrat gedir.
10-la 5 ixtisarilində burada 1 qalır, burada 2. 3-lə də 9 ixtisarilisək, burada 1 qalır, burada 3. Cavab nə qaldı? 3x bölünsün 2y. Bax bu şəkildə. 3x bölünsün 2y. Doğru cavab Y variantı. Növbəti sual. Sürətdə 3a kvadratı çıx 27 verib. Bax, buradan 3-ü mötəzə xaricinə çıxarda bilərik. Mötəzə xaricinə çıxarsa 3a kvadratı çıx 9 qalar. Məxrəcə də 6-nı mötəzə xaricinə çıxarsaq, 3 çıx A'da burada qalar. İndi sürətdə A kvadratı çıx 9. 9-u 3-ün kvadratı kimi yazsaq, bu da A kvadratı çıx B kvadratı kimi aça bilərik. 3, A çıx 3, A plus 3 kimi yaza bilərik. Məxrəcdə də mənfini qabaq atsaq, bu mötəzədə 3 çıx A'da da mənfini qabağa ataq, buna A çıx 3 kimi yazaq. A çıx 3 ilə A çıx 3 ixtisar gedər. 6 ilə 3 ixtisar gedər. Burada 1 qalar, burada 2. Və cavab olar mənfi x üstə gəl 3. Daha doğrusu A ilədir burada. A üstə gəl 3 bölünsün 2-yə. Bax bu şəkildə. Doğru cavab olur C variantı. Növbəti sual. Verib x üstə gəl 5. Məxrəcə də 1 çıx x verib. Aha, bax burada 1 çıx x-də, burada x çıx 1-dir. Biz nə edək? İkinci kəsrin məxrəcindəki, deməli, ikinci kəsrin məxrəcində ədədlərin yerlərini dəyişək. Bunu qabağa mənfi ataq, bunu 1 çıx x kimi yazaq. Burada da x plus 3 bərabərdir. Orta məxrəc oldu 1 çıx x. Sürət oldu x plus 5, çıxılsın x. Minus 3 yazıram. Niyə qabaqdakı mənfi toplamanı çıxıdan əvəzi çevirir? Çıxa çevirir. X-ları çıxanda 0 verdi. Sürətdə 2 qaldı. Məxrəcdə 1 çıx x. Doğru cavab C variantı. Növbəti sual. Sürətdən x-i mötəzə xaricinə çıxardaq. Məxrəcdən də x kvadratını mötəzə xaricinə çıxardaq. Mötəzə üçün qalır y kvadrat çıx 1. İndi məxrəcdə bunu 1-in kvadratı kimi yazsaq, bu da a kvadrat çıx b kvadrat kimi y çıx 1, y plus 1 olar. Sürətdə də x, y çıx 1 var. Y çıx 1 ilə y çıx 1 ixtisar gedir və cavab qalır. X kvadratından da x 1 ixtisar gedir. Cavab qalır 1 bölünsün x, y plus 1. Buradan da mötərzən açsaq 1 bölünsün x, y üstə gəl x alınar. Doğru cavab B variantı. Növbəti sual. 9x kubu bölünsün 2y'in kvadratının üstündə kvadrat var. Kvadrata yüksəldirik. Sürəti kvadrata yüksətsək. 9-un kvadratı eşitdir 1, x kubunun kvadratı x üstü 6. Bilir ki, burada bir-birinə vurulurlar, 3-2-yə vurulur. Məxrəcdə 2-nin kvadratı 4, y kvadratının kvadratı y üstü 4 olacaq. Doğru cavab olur C variantı. Növbəti sual. Sürətdə x kvadratı çıx 4-ün kvadratı kimi yazsam bunu, məxrəc olduğu kimi qalsa. Sürət a kvadratı çıx b kvadratı kimi, x çıx 4, x plus 4 olar. Məxrəcdə x çıx 4. X çıx 4 ilə x çıx 4 ixtisar gedir və cavab qalır x üstə gəl 4. B variantı. Növbəti sual. 2x bölünsün a çıx b. Bax, ikinci kəsrin məxrəcindəki b çıxardan ədədlərin yerini dəyişirik və qarşıya mənfi atıb yerini dəyişirik də təbii ki. A çıx b olur, burada da x. Ortaq məxrəc deməli a çıx b. Sürətdə 2x çıx x qaldı. 2x-dən də x-i çıxanda qalır x bölünsün a çıx b. Doğru cavab olur B variantı. Növbəti sual. 3a bölünsün 4b vurulsun 10 bölünsün 3a kvadratı. Əvvəlcə ixtisarlara baxaq. Bax, 3 ilə 3 ixtisar gedir. A ilə kvadrat ixtisar gedir. 4 ilə 10 ixtisar gedir 2-yə. Burada 2 qalır, burada 5. Və cavab qalır 5 bölünsün 2AB. Bax bu şəkildə. 5 bölünsün 2AB. Doğru cavab C variantı. Növbəti sual. Sürət B çıxa olduğu kimi qalır. Məxrəcə B kvadrat çıxa kvadratını müxtəsər vurma üstündə görə B çıxa B plus A kimi yazıram. B çıxa ilə B çıxa ixtisar gedir. Qalır 1 bölünsün B plus A. Doğru cavab A variantı. Növbəti sualda 2-ni sürətdən mötəzə xaricinə çıxartsam, mötəzə içərisində m plus 7 qalar. Məxrəci də m kvadratı çıx 7-nin kvadratı kimi yazsam, 49-u yaza bilərəm də 7-nin kvadratı. Bu da a kvadrat çıx b kvadratı kimi açsam, onda olacaq m çıx 7, m plus 7 kimi. M plus 7 ilə m plus 7 ixtisar gedir, cavab qalır 2 bölünsün m çıx 7. Doğru cavab A variantı.
Növbəti sual. Sürətdə verib A çıx 3B. Məxrəc istədim A-nı mötəzə xaricdən çıxartsam, mötəzə içərisində A çıx 3B qalar. A çıx 3B ilə A çıx 3B ixtisar gedər və cavab qalar 1 böl A. A variantı. Növbəti sualda 5y kız, burada y plus 2, məxrəcdən də 6-nı mötəzə xaricdən çıxartsam, mötəzə içərisində y plus 2 qalar. Y plus 2 ilə y plus 2 ixtisar gedər və nəticə qalar 5x böl 6 A variantı. Növbəti sualda sürəti y kvadratı çıx 16-nı 4-ün kvadratı kimi yazsam, bu a kvadrat çıx b kvadratıdır. Məxrəcdən 3-ün mötəzə xaricdən çıxartsam, y plus 4 qalar. Sürətdə a kvadrat çıx b kvadratını y çıx 4, y plus 4 kimi yaza bilərəm. Məxrəcdə də 3, y plus 4. Y plus 4 ilə y plus 4 ixtisar gedir və cavab qalır y minus 4 bölünsün 3. Doğru cavab A variantı. Növbəti sual. Sürətdə bax m kvadratı çıx. 64-ü də 8-in kvadratı kimi yaza bilərəm. Məxrəcdən də 2-ni mötəzə xaricinə çıxarda bilərəm. Sürət indi bax m-in kvadratı çıx 8-in kvadratı. A kvadrat çıx b kvadratı kimi m çıx 8, m plus 8 kimi yaza bilərəm. Məxrəcdə də 2m çıx 8. M çıx 8 ilə m çıx 8 ixtisar gedir və cavab qalır m plus 8 bölünsün 2. A variantı. Növbəti sualda b çıx 2-nin kubu sürətdə verilib. 2 çıx b-nin kvadratda məxrəcdə verilib. Məxrəcdəki vuruqların yerini dəyişsəm, məxrəcdəki vuruqların yerini dəyişəndə, bax, mənfi b çıx 2-nin kvadratı qalacaq. Kvadrat olduğuna görə, mənfi kvadratla yenə də müsbət eləyir də. Yəni, mənfini yazmağın mənası yoxdur. Olacaq yenə b çıx 2-nin kvadratı. Kvadratla kubun biri ixtisar gedir və nəticə qalır B çıx 2. Doğru cavab A variantı. Növbəti sual. 3A bölünsün 7B bölünsün 6A bölünsün 35B. Kəsirləri böləndə ikinci kəsrin sürət məxrəcinin yerini dəyişərək vurma ilə əvəz edə bilərik. Burada da 35B bölünsün 6A qalır. İndi 3A ilə 6A ixtisar gedir, burada 2 qalır. 7B ilə də 35B ixtisar gedir, burada 5 qalır və nəticə olur 2-də 5. Bu da 2 tam onda 5 deməkdir. Doğru cavab olur A variantı. Bu da bu rasional ifadələr mövzu sınavında sonuncu sual idi. Bu videomuz bu qədər. Sağ olun.